İsmayıllı rayonunda rayon mərkəzi xəstəxanası tərəfindən qrip və kəskin respirator virus infeksiyalarının yayılmasının qarşısının alınması məqsədilə profilaktik tədbirlər gücləndirilib. Xəstəxanalara son günlər bu virusa yoluxmuş onlarla sakin müraciət edib, hansı ki onların da çoxunu az yaşlı uşaqlar təşkil edir. Hamısına vaxtı-vaxtında yardım göstərir və epidemiya, pandemiya şəklini almır. Ara bir regionlardan müəyyən bir kəndlərdən gəlirlər, yardım edirik. Necə lazımdır göstərilən tibbi qaydada. Yüksək qızdırma, əzələ, sümük ağrısı əsasən belə öskürək ola bilər, amma da burun axma, göz axma elə əlamətlər çox yoxdur. Xəstələrin sayının artması insanlar arasında təşviş yaradıb. Rayonda 3 xəstəxana, 11 həkim məntəqəsi və 24 tibb məntəqəsi fəaliyyət göstərir ki, bütün xəstəxana və məntəqələrdə qrip və kəskin respirator virus infeksiyalarına qarşı lazımi tədbirlər görülür. Şəkərim çoxdur, təzyiqim çox idi, qızdırmam var idi. Gördüm, çox halsızam. Allah həkimlərimizə kömək olsun. Gəldim, müraciət elədim. İndi 3 gündür yatıram. Onsuz eşitmişdim ki, bu virus yayılıb, nəsə gəlin, bizim ailəyədə çatdı. Gördüm, vəziyyətim get-get ağırlaşır. Tərrəmə, üşütmə, qızdırma. Uşum zəng olundu, həkimi müraciət olundu. Sağ olsun həkim, hal-hazırda 3-4 gündür buradayım. Gəldiyimdən vəziyyətim xeyli yaxşılaşıb. Kənd məntəqələrinə müraciət edən xəstələrə ilkin tibbi yardım göstərilir. Vəziyyəti ağır olan xəstələr müayinələrinin davam etdirilməsi üçün rayon mərkəzi xəstəxanasına göndərilir. Rayon mərkəzi xəstəxanasının infeksiyon şöbəsində ayrı palatalar yaradılıb. Həmin palatalar qrip əleyhinə, dərmanlarla və qoruyucu vasitələrlə təmin olunub. Orada personala maskalar verilib, lazımı olan bütün nə lazımsa hər şey olunub. Kəskin respirator xəstəlik halları aşkarlandığı təqdirdə dərhal yerli gigiyena və epidemiologiya mərkəzinə məlumat verilir və şübhəli şəxslərdən götürülən nümunələr Respublika Town əleyhinə stansiyaya çatdırılır. Məktəb və idarələrdə viruslar əleyhinə müəyyən profilaktik tədbirlər aparılır. Pərvanə Mustafayeva, Leyla Nadirqızı, İsmayıllı.